haray tezdən səhər. Uyadacaq o hər kəsi. Uşaqlar dərsə tələsər. Gələndə bazar ertəsi. Həftə başlayar bu günlə. Sonra eyləyər davamı. Bazar ertəsi bitincə gələr çərşənbə axşamı. Gecə vuracaq 12-ni. Gəlir səhnəyə çərşənbə. Yarı edəcək həftəni. Sinəsinə döyə-döyə. Hey! 1, 2, 3, 4. Dördüncü gün cümə axşamı. Əvəzlənər cümə ilə. Cümədən sonra nazlanıb həftə sonu gələr şənbə. Şənbə günü gec yatmağa. Bir söz deməz ana atam. Bazar günü doya-doya dostlarımla oynayaram. Bu da günləri həftənin. Bazardan ta şənbəyə dək çıxarıb bu anın həzzin. Hər həftəni şənli edək. Hey! Ömrümüzü şənli.